Masallıda qətl hadisəsi baş verib. Hadisə Masallı rayonunun Təzəalvadı kəndində öldürülən qadının atası evində baş verib. Cəllabad rayonunun Göytəpə şəhər sakini olan 46 yaşlı Rövşən Orucov ailə məhşət münaqişəsi zəmnində öz həyat yoldaşını qətle yetirib. O, qayınatasevə gələrək 46 yaşlı Ruhiyyə Orucovanı bıçaqlayıb. Çoxsaylı zərbələrdən biri onun ürək nahiyəsinə nüfuz edib və qadın dünyasını dəyişib. Mərhumun meyti daxili və xarici müayinə olunmaqdan ötürü Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Aldığımız məlumata görə Rövşən Orucov qayınatası evinə 17 yaşlı oğlu ilə birlikdə gəlib. Qeyd edək ki, mərhum 3 uşaq anaçısı olub. Faktla bağlı Masallı rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Rövşən Orucov təqsirləndirilən şəxs qismində saxlanılaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.